Şəhidlərimizin qanlı vətən müharibəsi iştirakçılarının igidliyi aparılan uğurlu siyasət nəticəsində düşmən diz çökdü. Xətai rayonunda 8 noyabr Zəfər gününə həsr olunan konsert proqramında qeyd olunub ki, Müzəffər Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə vətən müharibəsində qazanılan qələbə Azərbaycan tarixinin ən parlaq səhifəsi kimi tarixə düşüb. Şəhid ailələrinin, müharibə iştirakçılarının, kursantların və ictimaiyyət nümayəndələrinin qatıldığı bayram tədbirində vətən müharibəsində qazanılan tarixi zəfərin hər birimizdə qürur hissi yaratdı. Vurgulanıb. Bugün bütün dünya Azərbaycanlıları qalib xalqın nümayəndələri kimi qürurla yaşayır. Konsert proqramı tanınmış incəsənət ustalarının ifaları ilə davam edib, sonda atəşfəşanlıq olub.